Masallıda iri və xırdaboynuzlu heyvanlar müxtəlif xəstəliklərə qarşı peyvənd olunur. Bunun üçün rayona çoxlu sayda vaksin gətirilib. Masallı rayonunda iri və xırda boynuzlu heyvanlar arasında müxtəlif xəstəliklərə qarşı yanvar ayından etibarən kütləvi peyvəndləmə işləri aparılır. Bu xəstəliklər arasında qara yara, nodulyar, dermatit, ev heyvanlarında quduzluq və digər xəstəliklər var. Bunun üçün rayon ərazisində bütün mal-qara yerli baytar həkimləri tərəfindən qeydiyyata alınır və tədbirlər planına uyğun olaraq heyvanlara pulsuz vaksin vurulur. 93 min başa yaxın xırda boynuzlu heyvanlar arasında qara yara xəstəliyinə qarşı profilaktik peyvəndləmə aparılmışdır. Bundan başqa rayonda 13 sahə baytarlıq məntəqəsini əhatə edən kəndlərdə sakinlərin xüsusi mülkiyyətində olan heyvanlar arasında nodulyar dermatit xəstəliyinə qarşı da peyvəndləmə işlərinə başlanılıb. Bu istiqamətdə 73.800 başdan yuxarı iri, 93.000 başdan yuxarı isə xırda boynuzlu heyvana vaksin vurulub. Görülən bütün işlərdən təsərrüfat sahibləri də razıdır. Xaricdən gələn lizing malqaradır. Vaxtı-vaxtında həkimlərimiz işlərinin üstündə müalicəsi nəyə lazımdır edirlər. Bütün xəstəliyə qarşı müalicə olunub, peyvənd gedib, ən axırıncı peyvəndi bugünləri həyata keçirdik. Təsərrüfatda heç bir iti infeksiyon xəstəlik müşahidə olunmamışdır. Epizodik durum tam normaldır və qorunur. Qeyd edək ki, hazırda Masallıda heyvandarlıq təsərrüfatlarında 74 min baş iri boynuzlu malqara var. Xırda boynuzlu heyvanların sayı isə 93 min başdır. Nodulyar dermatit xəstəliyinə qarşı kütləvi peyvəndləmə prosesinə iyun ayının sonuna qədər yekun vurulacaq. Hürü Əliyeva, Rövşən Almazoğlu, Space Masallı.